Aktyor Müşfik Şahverdiyev ATV-də yayımlanan Rəngarəng səhər proqramına katılmamasının səbəbini açıqlayıb. Xəzər axşamı verilişinə gələn sənətçi aparıcı Zaur Nəbioğlunun onun haqqında dediyi sərt sözlərə belə reaksiya verib. "Birinci dedim ki, vaxtla bağlı problemim var. Evə vaxtında gedə, özümə zaman ayıra bilmirəm." Elə səviyyədəyik ki, hər addımımıza fikir verməliyik. Bəzi verlişlər olur ki, aparıcısı qoyduğu sual ürəyimci olmur. Həmin verlişdə olmaq istəmirəm. Heç kimin ailə həyatına qarışmıram. Adi xəbər oxuyanda belə, kimsə evləndi, ayrıldı üstündən keçirəm. Geri biçinə oxuyanda öz həyatını yaşamırsan. Qardaş, kiminsə həyatını müzakirə etmək olmaz öz ailənə bax. Mən niyə ailə məsələmi efirdə danışmalıyam? Elə verlişlərdən bu tipli mövzulara görə imtina edirəm. Ordakı aparıcıların məntiksiz sualına görə ora getmirəm. Özümə hörmət edirəm. Nə deyirlər, komediya aktyoruyam, amma elə həddə gələndə sərt cavab verərəm. Harvad kimi efirdə danışmaram, birbaşa sizə gələrəm, çağıraram və danışaram. Efirdə qılincımı çıxarmaram, kişi-kişi ilə cəmaət qarşısında danışmaz. Qeybət xanımə aiddir. Kişi ilə kişi danışar, nəyin səbəbinə öyrənər. Qeyd edək ki, Müşfiqün həyat yoldaşı Aynur ilə ayrılma xəbərindən sonra Zaur onu proqrama dəvət etmiş. Qarşı tərəf isə söz versə də getməmişdi.